C vitamini və faydalı bitki birləşmələrlə zəngin olan limon həmçinin kilo itkisi, yaxşı həzm və bədənin ümumi detoksifikasiyasına da faydalıdır. Lent azın məlumatına görə limon saçların sağlam uzanmasına kömək edir. Limonun turşu quruluşu saç follikullarını açır və yatmış saç köklərini stimullaşdırır. Tərkibindəki vitamin və minerallar saç tellərinin qalınlaşmasına kömək edir. Limon həm də kəpəyə qarşı yaxşı bir xilaskardır. Saçda kəpəyin əmələ gəlməsinin qarşısını alır və onu yox edir. Limon eyni zamanda qan dövranını sürətləndirən, saç follikullarını gücləndirən və yeni saçların böyüməsini stimullaşdıran bir çox komponentə malikdir. Limon suyunu saça düzgün tətbiq etdikdə, baş dərisini və saç folliküllərini dəridən təmizləyə, sağlam pH səviyyəsini bərpa edə və məhsul yağ və çirkləndiricilərin yığılmasını aradan qaldıra bilər.